Real TV-nin çəkiliş qrupu Moldovanın paytaxtı Kişinyov şəhərindən xəbər verir. Azərbaycan Respublikasının Moldovadakı səfirliyi qarşısında 28 may Respublika günü münasibəti ilə Azərbaycan Güşəsinin açılış mərasimi keçiriləcək. Bugün Azərbaycan Güşəsində Ulu Öndər Heydər Əliyevin xatirəsinə büst heykəl quraşdırılacaq və həmin bu büst heykəlin gələcəkdə rəsmi təntənəli açılış mərasiminin keçirilməsi planlaşdırılır. Eyni zamanda burada, bu Güşədə Azərbaycanın mədəniyyətini, tarixini, irsini, 44 günlük vətən müharibəsində qələbəsini əks etdirən lövhələr və Ulu Öndər Heydər Əliyevin "Mən həmişə fəxr etmişəm və bugün də fəxr edirəm ki, Azərbaycanlıyam" yazılı xatirə lövhəsinin təntənəli surətdə açılış mərasimi olacaq və açılış mərasimində dövlət rəsmiləri, digər ölkələrin səfirləri, ictimaiyyət nümayəndələri, Azərbaycan diasporunun üzvləri və Moldovada, Kişinyovda yaşayan azərbaycanlılar iştirak edəcəklər. Real TV-nin növbəti buraxılışlarında biz Azərbaycan Güşəsi ilə bağlı xüsusi reportajımızı sizin diqqətinizə çatdıracağıq. Siz isə hələlik realı izləməkdə qalın.